Salam değerli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə Hökmeli Qobu yolunda Ağbazardan bir 300-400 metr qabağa düz yolun qırağında bax belə bir 3 otaqlı ev çəkib sizə təqdim edirəm. Düz yolun qırağıdır. Bax bunun darvazasıdır. Yəni marşrutdan düşdün, gir evi içinə, düz yolun qırağında. Bax bu da bizim evimizdir. Böyle bir evimizdir, damlı şifr paketdir. Həyətinə rahat maşın yerləşir. Bak burada böyle bir kladovkasıdır. Bir daha həyəti size göstereyim. Bak burada evin sağ tərəfində boşluq yeri var. Mən size göstereceğim. Etraflı bir daha gösteririm size. Bak burada belə bir boşluq yeri de var. Yəni buranı da kimsəsə gələcəkdə otaq eləyə bilər. Arkada da evin arkasında keçməyə yeri var. İndi keçək evimizin içinə. Pəncərələr dəmir rəşatkaları vurulub. Daxil oldu evimizin içinə. Ev kombi sistemindən qızdırılır. Bak bu peçlə elə belə qoyublar bura. Başlayaq soldan. Solda iri qonaq otağıdır. Qonaq otağının pəncərəsi öz həyətinə baxır. Belə bir qonaq otağı. Düz yolun qırağıdır. Hökmeli Qobu yolunda düz yolun qırağı. Burada bir otaq, yataq otağıdır. Ev əşyalı satılır. Sizə deyəcəm nə götürülür buradan. Bu da ki ikinci yataq otağıdır. Bak bir bu soyuducu götürülür. Bir bu peç götürülür. Paltaryan, bir de ki kanser. Kalan ne eşya varsa hamısı kalır. Bu da evimizin mətbəxi. Mətbəxin də pəncərəsi öz həyətinə baxır. Kim alsa Allah xeyir versin. Qiymət 65.000 manat.